Salam, bugün Ramazan bayramıdır və bütün müsəlman dünyasında olduğu kimi Azərbaycanda da Ramazan bayramı qeyd olunur. Və Ramazan bayramı bu il fərqli bir məcrada olacaq Azərbaycanda, çünki Azərbaycan 44 günlük vətən müharibəsindən sonra bütün dini abidələrini, ibadətgahlarını düşmən tapdağından azad edib. Bütün bu Ramazan ayı və onun fəziləti, o cümlədən fitrə, sonra bayram namazları necə qılınacaq? Bu barədə bizə Qafqaz Müsəlmanlar İdarəsinin nümayəndəsi Hacı Surxay danışacaq. Hacı, xoş gördük. Hacı, bu il dediyim kimi Ramazan fərqli macrada davam edir. Biz artıq qalib ordunun, qalib dövlətin vətəndaşlarıyıq və bu il Azərbaycanın bütün ərazisində, yəni əvvəllər işğal altında olmuş ərazilərimizdə də bayram namazları qılınacaq və oralarda da artıq Ramazan əhval-ruhiyyəsi var. Bu barədə danışardınız. Bu il həqiqətən əlamətlər bir Ramazan keçirildi. Əlamətlər bir gün kimi, mən bunu xüsusi olaraq vurğulayıram. Ona görə əlamətlər gün kimi qeyd edirəm ki, 30 il bizim dualarımızda hər zaman işğal olunmuş ərazilərimizi qeyd edirdik. Məscidlərimizdən, minarələrdən, xitab kürsülərindən, həm də olsun aləmlərin Rəbbinə bu 44 gün müharibə artıq bizə bu qələbə zəfərini bəxş elədi. Allah-u Teala müzəffər ordumuzu qorusun, dövlətimizi, Ali Baş Komandanı qorusun və bu bizə böyük bir uğur gətirdi və illərlə alnımıza vuran o damğanı, o qara ləkəni artıq bizdən götürüldü. Allah bizdən ilk öncə Allaha təşəkkür, sonra dövlətimizə, Ali Baş Komandan və şəhidlərimizə borcluyuq, onların ruhların qarşısında hər zaman baş əyirik. Və Allah-u Teala xalqımızı, millətimizi bu bir ay boyunca tutduğumuz Ramazan ibadətlərini və etdiyimiz yaxşılıqları Allah digər ayların da savabına yazsın inşallah. Ümid edirəm ki, bir ay Ramazan çox böyük bir mənəvi oyanış, mənəvi bir intibah bizdə yarandı və Ramazan boyunca həmd olsun aləmlərin Rəbbinə dualar etdik. Allah təala bizi günahlardan təmizlədi. Hədislərdə də var ki, Ramazan ayını xalis şəkildə bitirən insanlar günahları Allah qarşısında təmizlənir. İnsan necə körpə dünyaya gəldiyi kimi, pak və məsum olduğu kimi Ramazan ayını da xalis və kamil şəkildə icra edib bitirən insanlar Allahın belə deyək, ən yaxın dostlarındandır və o insanlar körpə məsum kimi pakdılar. Və bunu təbii ki, biz il boyu saxlamalıyıq. Allah bizə gələn il Ramazanı da nəsib etsin. Biz Qafqaz Müsəlmanlar İdarəsində də xüsus olaraq o Qazilər Şurasının fətvasında biz onu xüsusi qeyd etmişdik ki, bayram göstərilmişdir və Şamaxas Astrofizika Rəsədxanasının verdiyi məlumat 13-ü bayramdır. 14-ü bayram. Yəni, bu bayram günləridir və eyni zamanda orada bir xüsusi bənd var. Hətta Quran-ı Kərimdə də ayə var Bəqərə surəsinin 185-ci ayəsində. Fəmən şəhidə minkum şəhər fəliyəsum. Hər kim ayı gördüyü zaman oruç tutsun. Və ayın görülməsi də İslam fikrində, İslam hüququnda çox önəmlidir. Yəni, insan düzdür, nə qədər müasir sual versəniz ki, müasir texnologiyalar var. Bu günləri bizim xüsusi rəsadxanalarımız var ki, onlar bizə qabaqcadan məlumatları verirlər. Təbii ki, bu öz yerində. Amma eyni zamanda din alimlərinin göstəricisi var ki, insanlar ayı görməlidir. Ayı gördüyü zaman və ya ola bilər bir insan ayı görə bilmir. Görmədiyi təqdirdə bir neçə ədalətli insanlar ayı görmüşük desə, yenə də insan o bayramı etməlidir və bu ayın sabit olması da şəriətimizdə, dinimizdə önəmli məsələlərdəndir. Hacı, elə bu mövzunu davam etdirmək istərdim. Biz işğal altında olmuş dini abidələrimizdə ki, artıq namaz qılınacaq, bayram namazları qılınacaq, dualar oxunacaq. Həmçinin Şuşada. Şuşada bayram namazı yayımlanacaq və bunu bütün Azərbaycan ərazisində biz orada görəcəyik və 29 ildən sonra bu baş tutacaq. Böyük bir hadisədir
Və yeri gəlmişkən bu böyük bir hadisə Real TV vasitəsilə də canlı yayınlanacaq. Bir din xadimi kimi bunu necə dəyərləndirərdiniz? Bu böyük bir xoşbəxtliyi necə şərh edərdiniz? Azərbaycan xalqı üçün qürur vericidir ki, biz 30 il o işğal olunmuş ərazilərdə və bizim ümidlərimiz, şükürlər olsun Allaha, ümidlərimiz həyata keçdi. Dağılmış belə deyə, düşüncələrimiz, şükürlər olsun Allaha, bərpa oldu Allahın izni ilə. Düşmən kədərlənir, heç şübhəsiz, dost sevinir. Yəni, bugün Azərbaycan xalqı və Azərbaycan belə deyək, hudurlarından kənarda olan bütün Azərbaycanı sevənlər sevinirlər ki, bugün Şuşamızda, Qarabağımızın bütün ərazisində, Ağdamımızda, Füzulidə, Kəlbəcərdə, Zəngilanda və burada Allah səsləri gəlir, nəfəs var. Və bilirsiniz, mən bir neçə ay bundan öncə Qafqaz Müsəlmanlar İdarəsinin xətti ilə, başda Şeyx Həzrətlər olmaqlıqla biz Ağdam məscidinə getdik, daş üstə qalmamışdı. Hətta məscidlərin özündə kütləvi informasiya vasitələri də bunu hər zaman təbliğ edirdi, yayırdı ki, məscidlərimizdə donuz saxlanılırdı. Həm də olsun aləmlərin Rəbbinə, amma Ali Baş Komandan xüsus olaraq qeyd edeyim ki, bugün Şuşanın özündə kilsələrin təmiri, məscidlərin yenidən bərpası və yeni-yeni məscidlərin Qarabağımızda tikilməsi inşallah nəzərdə tutulub. Təbii ki, biz torpaqlarımızı azad edərkən təkcə ərazini yox, oradakı bütün dini abidələri də xilas etdik. Və Ramazanın daha bir məsələsi var, bu fitrə məsələsidir və hər bir ailə fitrə çıxarır və Qafqaz Müsəlmanlar İdarəsi də bu barədə, yəni fitrənin miqdarı barəsində məlumatlar dərc etmişdi. İstərdik ki, bu fitrə hər bir insana görə necə dəyişir və onun təqdim edilməsi məsələsi necə olmalıdır bu barədə? Fitrə sözünün də mənası yaradılış mənasındadır. Yəni, insan dünyaya gələndə pak, necə qeyd etdiyim kimi, körpə kimi bir təmiz və şəffaf olur, heç bir günahı olmur və eyni zamanda fitrə zəkatını çıxardan insanlar da artıq təmiz olurlar, ruhən təmiz olurlar, cismən təmiz olurlar. Ümumiyyətlə, bayram 3 gün davam edə bilər, yəni 13-ü, 14-ü, 15-ü bayramdır. Və hər zaman biz bunu qeyd edirik ki, hansı gün ki insan günah eləmir, o gün insanın bayramıdır. Yəni, bu hədislərdə də belə qeyd olunub və bir paylaşmadır. Çalışdığımız qədər bayram günü, yəni bu gün biz fitrə zəkatını gün ortaya qədər çıxardıb və yaxud gün ərzində ehtiyacı olan insanlara çıxardıb, onların da süfrələri qoy zəngin olsun, onlar da bazarlıq edib, öz ailələrini bir yerə toparlayaraq bu Allahın verdiyi qidalardan yesinlər, onlarda da bir bayram əhvalı ruhiyyəsi olsun. Mən hər zaman qeyd edirəm, bayramda mən vurğusu yoxdur, bayramda biz vurğusu var. Yəni, toplum şəkildə bayram olur. Qonşumuzun sevinməsi, dostlarımızın belə deyək, sevinməsi. Yəni, bu, böyük bir bayramdır. Və fitrə zəkatına gəldikdə isə Qafqaz Müsəlmanlar İdarəsi, Qazilər Şurası fətva verdik Ramazan öncəsi 5-10 manat civarında. Ola bilər bir insan 20 manat verə bilər hər bir ailə üzvlərinə, bir nəfərə 20 manat da verə bilər. Bu nə ilə ölçülür və nə ilə əsaslanır? Yəni, burada minimum hədd 5-10 manat civarındadır. Ola bilər bugün bazarlarda xurmanın kilosu 20 manata da var. 3 manata da var, 20 manata da var. Yəni, biz onu əgər götürsək yuxarı qiymətlə ehtiyacı olmayan insan. Yəni, ola bilər ki, bunun aylıq məvacibi, aylıq gəliri var. Yəni, bu insan zəngin insandır. Belə olan təqdirdə ailə başına, hər bir nəfərə, ailə üzvlərinə, hər birinə 20 manat da çıxarda bilər, 30 manat da çıxarda bilər. Nə qədər çox çıxarsa, bu bizim illi qarantımızdır, ömrümüzün qarantıdır, həyatımızın qarantıdır və ruzumuzun bərəkətli olmasına gətirib çıxardacaq. Fitrə zəkatı oruc tutan və tutmayan hər bir şəxsə vacibdir. Bunu bir mənalı olaraq insanlar bilməlidir. Oruc tutan və tutmayan insanlar mütləq şəkildə fitrə zəkatını versin ki, özünü bir illik bəlalardan qorusun və xəstəliklərdən insanları bu fitrə zəkatı qoruyur. Ehtiyacı olan insanlar kimlərdir? Əgər sənin yaxınlığında, mənim qonşuluğumda ehtiyacı olan insan varsa,
həmən o birinci ehtiyacı olan insan mənim qonşumdursa, ona yardım etməliyəm. Qardaşımdırsa, bacımdırsa, o yardımı ona etməliyəm. Hacı, bir də ki, bu fitrə zəkatının təqdim edilməsi var. Məsələn, kimin ki ehtiyacı var, ona fitrə zəkatı necə təqdim edilməlidir? Ki o müəyyən mənədə həm utanmasın, həm ümumiyyətlə bir qədər özünü narahat hiss etməsin. Ona o bayram hədiyəsi kimi elə bir nümunə göstərməlisən, elə bir hədiyəni təqdim etməlisən ki, o bayram hədiyəsini ya payını təqdim etməlisən ki, o şəxs utanmasın və o xəcalət içində olmasın. Və bu baxımdan fitrə zəkatı nə qədər verilərsə ailə üzvlərinin hər birinə, bir o qədər o ev bərəkətli olar, o ev nurlu olar və bu bayram təbii ki, davam etməlidir. Bu rəmzi mənanı belə deyək, əgər götürsək ki, 13, 14, 15-i bu bayram günləridir təbii ki, amma insanlar bu il boyu bu paylaşmanı etməlidir. Bir necə biz ictimai varlığıq, ictimai varlıqda bir sosial ədalət var, sosial paylaşma var. Yəni biz tək bayram günləri deyil, bizim digər günlərimizdə də əgər Allah bizə maddi imkanlar veribsə, maddi imkanlarımızın çərçivəsində ehtiyacı olan insanlara o puldan da ayıraq verək və onların da qoy süfrələri zəngin olsun, onların qəlbi belə deyək, rahatlaşsın. Çünki Ramazan ayı qeyd edirik, varlı kasıb bərabərliyi var. Yəni, Ramazan ayında varlı adamlar da ac olduğu zaman, Allaha xatir, oruç tutduğu zaman onlar o kasıbların o belə deyək, acılığını, susuzluğunu, çətinliyini hiss edir. Təbii ki, bir insan ömür boyu əgər oruç tutmazsa, qidalanarsa, o kasıbın necə yaşadığını insan hiss eləmir. Məhz Ramazan bizə bunu anladır, bir bərabərlik anlayışı var. Ona görə necə Məkkənin özündə bütün insanlar vəzifəsindən asılı olmayaraq, statusundan asılı olmayaraq, eyni qiyafədə Allahın belə əmir buyurduğu kimi o ağ parça ehramı giyib, orada bilinmir kim hansı vəzifədə, hansı statusdadır, Allahın qarşısındadır. Ramazan ayında da məhz mənəvi belə bir hazırlığımız var. Çünki hədislərdə qeyd olunur ki, etdiyimiz hər bir ibadət Ramazanda Allah 1-ə 10 yazır və Ramazan ayının əvvəli qeyd etdiyimiz kimi, hər zaman bunu biz Peyğəmbərin hədisini qeyd edirik, Ramazan ayının əvvəli rəhmət, ortası əf, bağışlanma, sonu isə cəhənnəm odundan qurtuluş deməkdir. Allah təala bu odu bizim üzərimizdən götürdü. Ümid edirəm ki, cəhənnəmin odu hər bir şəxsin üzərindən götürülərsə, o insan məsuddur, o insan xoşbəxtdir, o insan həm dünyanın xoşbəxtidir, həm Allahın belə deyə, sevdiyi qullarındandır. Ona görə çalışaq, Allahın haqlarına da xüsus olaraq riayət eləyək. Ramazan ayında necə ki, biz nəfsimizi çirkinliklərdən təmizlədik, il boyu çalışaq, özümüzü bu cür bu ab-havada saxlayaq. Olduqca vacib məsələlərə toxundunuz hacı. Bir məsələni də istərdim ki, münasibətinizi bildirərsiniz Qafqaz Müsəlmanları İdarəsinin nümayəndəsi olaraq. Bilirsiniz ki, bu pandemiya şəraitidir və bütün dünyada olduğu kimi Azərbaycanda da pandemiya şəraiti hökum sürür. Xüsusi karantin rejimi var və bayram namazlarının qılınması təbii ki, hər bir müsəlman istəyər ki, məsələn, Ramazan bayramında məsciddə namaz qılsın. Bəs bu xüsusi karantin şəraitində bayram namazları qılınması üçün hansı tədbirlər görülüb? Bu ildə nə qədər insanlar, dostlarımız, yaxınlarımız deməli, dünya ilə vidalaşdılar, ölümün qurbanı oldular və onlar dünyasını dəyişdilər və bu gözümüzün qarşısındadır. Hər bir insan bayram namazını ev şəraitində, ailəsi ilə toparlayaraq bir yerdə qılacaqlar. Və biz bəzi məscidlərdən də, yəni xüsusilə cümə məscidində də onlayn vasitəsi ilə biz canlı yayım edirik. Hər bir insan da bizi izləyən insanlar həm YouTube kanalımızda, həm eyni zamanda Instagramda, Facebookda onlar bizə canlı qoşularaq o dini ayinlərin icrasına əməl edəcəklər. Bayram namazı vacib deyil. Bayram namazı savabdır, çox böyük dəyəri var qılınmaq və qılınsa çox gözəldir. Allah nəsib eləsin, inşallah növbəti il bu dünyadan bu pandemiya götürülsün, o cümlədən Azərbaycanımızda da bu xəstəliklər və bu virus götürülsün. Yenə əvvəlki vəziyyətə qayıdaq, məscidlərimiz insanlarla dolu olsun, insanlar gəlsinlər. Məscid bizi Allaha yaxınlaşdırır, məsciddə bir huzur var, bir səmimiyyət var, bir barışıq var. Eyni zamanda məscidlər ocaqlar olaraq, bir mənəvi ocaq olaraq dövlətimizə dua edirik, əsgərlərimizə dua edirik,
müstəqilliyimizə dua edirik, şəhidlərimizin ruhlarına dua edirik və məscidlər bizi Allaha biraz da yaxınlaşdırır. Çünki məscid Allahın evi olduğu üçün hər bir insanlar gəlir, orada təmizlənir, tövbə edir. Ona görə Allah nəsib etsin, qarşıdan gələn inşallah Ramazan ilimiz inşallah məscidlərdə davam etsin, qədir gecələrimiz məsciddə olsun. İnşallah dua edirik ki, bu xəstəliklər yer kürəsindən, o cümlədən Azərbaycanımızdan götürülsün inşallah və əvvəlki vəziyyətə, sağlam bir vəziyyətə qayıdaq. Hacı, təşəkkür edirik bu Ramazan bayramı münasibəti ilə bizə verdiyiniz müsahibə üçün və bir çox məsələləri sizinlə aydınlaşdırdıq və Ramazanın fəzilətləri barəsində fikirlərinizi aldıq. Xatırladım ki, hörmətli tamaşaçılar, bizim Real Interview-un qonağı Hacı Surxay idi, Qafqaz Müsəlmanları İdarəsinin nümayəndəsi. Onunla Ramazan ayında fitrə, Ramazan ayının bu il Azərbaycan üçün böyük bir önəm kəsb etməsi, o cümlədən qələbə qazanmış Azərbaycanda Ramazan ayının qeyd olunması və karantin qaydalarına uyğun olaraq bayram namazının qılınmasından danışdıq. Bayramınız mübarək.